Zəngilan bizimdir, Qarabağ bizimdir. Zəngilan sakinleri yeniden doğma ata-baba yurtlarına qayıtmağın həsrətiyle yaşayırlar. Onlardan biri de Süleymanovlar ailəsidir. Nurlan Süleymanov Zəngilanı ata-babasının dilindən eşidib, özündə təsəvvür yaradıb. Amma ölkə başçısı bu şəhərin düşməndən azad edildiyini elan edən də sevinci hədsiz olub. Nurlanın anası Nəzakət Süleymanova isə şad xəbəri eşidib, dərhal həyat yoldaşı ilə bölüşüb. Ona artıq qaçqın olmadıqlarını bildirib. Nurlan ata-baba yurdunun zəngin təbiəti, məhsuldar torpaqları olduğunu deyir. Mingəçevirdə yaşayan Süleymanovlar ailəsi Zəngilana ayaq basacaqları ilk gün yaxınlarının məzarlarını ziyaret edəcəklərini deyir. Mənə danışıblar o yerler haqqında, yəni çox televizorda da gördüyüm bu nəticəyə gəldim ki, çox gözəl səfarlı bir yerler olub. O meşə, çınar meşələri Avropada nömrə bir, dünya üzrə ikinci yerdə yer tutmuşdu, həmin çınar meşələri. Axırda o Zəngilan sözü deməyi inanır ki, bəlkə həyatına ən böyük bir sevinc olar. Yəni onu belə deməklə bir üzə vermək olmur. Onlar hamısı ürəkdən izlədim bir sevinç hissi yaradır insana. Hələ bir his deyərdim ki, hələ mən birinci dəfə ki, hələ bir həyəcanı, hələ bir sevinçli hissi yaşayıram. Çox sevindim. O əlini ki belə qaldır deyə zəhnə hayat ki Zəngilan şəhər alandı. Həqiqətən də çox sevindik, çox. İlk qayıtdığımız gün birinci qaynatamın qəbri ordadır. Oranı ziyarət eləyəcəyik. Və həmən oradan o qəbir sanıqdan bir ovuc torpaq oğlum dedi dünən çıraha gündə həmən xəbəri işləyən günü ki, mama, Zəngilandan bir ovuc torpaq gətir, nənəm üstə atacağım, nənəm elə Zəngilan deyə getdi. Mingəçevirdə məskunlaşan Zəngilanın digər sakini Bağdagül Məhərrəmovadır. 23 yaşında doğma şəhərini tərk edən qadın tezliklə Zəngilanı dönməyə tələsir. Yenə iş verəcəklər, daha da sevinəcəyik. İndi ev verəcəklər, yenə sağ olsunlar, tikib verəcəklər də yenə gedib qalacağam orada, işləyəcəm. Qeyd edək ki, Zəngilan rayonu Respublika ərazisindən 4 daimi axarlı çay keçən yeganə unikal ərazi vahididir. Rahim İbrahimoğlu, Kamil Əmirli, Baku TV, Mingəçevir.